Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Qarabağ ətrafında Ermənistanın və onun havadarlarının yaratdığı süni gərginlik davam edir. Həmçinin Rusiya, İran və Fransanın təşviqi səbəbindən Ermənistan sülh danışıqlarından qaçır. Azərbaycan isə müxtəlif üsul və imkanlardan istifadə edərək Xankəndinə daxil olmağa cəhdlər edir. İmumilikdə isə gərginliyin hərbi qarşıdurmaya çevrilmə ehtimalı yüksək olaraq qalır. Aspolitika Info bu mövzunu analitik Oqtay Qasımovla müzakirə edib. Oqtay bəy, Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və digər dövlət qurumlarının mütəxəssislərindən ibarət heyət Qarabağdakı Rus sülh məramlıları nəzarətində olan ərazilərimizə daxil olaraq ekoloji vəziyyəti araşdırmağa başlayıb. Bu, Azərbaycanda kifayət qədər əlamətdar hadisə kimi qəbul olunur. Sizcə bu prosesin perspektivi necə görünür? Əlbəttə, dekabrın 3-də baş verən olay diqqət çəkən hadisədir. Məncə, burada iki məqama xüsusi diqqət edilməlidir. Birincisi, Azərbaycan nümayiş etdirdi ki, hansısa şirkətlərin Rus sülh məramlıları nəzarəti altında olan ərazilərdə belə qanunsuz fəaliyyətinə imkan vermək niyyətində deyil. İkincisi, Azərbaycan müəyyən zaman kəsiyində Rus hərbçilərinin nəzarətində olan ərazilərin öz suverenliyi altına qaytarılması məsələsində qərarlıdır. Məncə, son baş verənləri belə qiymətləndirmək daha doğru olardı. Yeri gəlmişkən, yayda da eyni proses yumşaq formada gedirdi. Məsələn, Sərsəng su anbarına Azərbaycan Meliorasiya və Su Təsərrüfatı ASEC-nin nümayəndələri ezam olunmuşdu. Mütəxəssislərimiz tərəfindən su anbarına baxış keçirilmiş, texniki məsələlər öyrənilmişdi. Eyni proses indi Ağdərə rayonu ərazisindəki qızıl yataqları ilə bağlı gedir. Son hadisə ilə həm də Rusiya hərbçilərinə mesaj verildi ki, bura Azərbaycan əraziləridir. Onlar burada müvəqqəti üçtərəfli bəyanata əsasən konkret müddət ərzində qalacaq. Nəhayət, Azərbaycan Qarabağ üzərində özünün suverenliyini qəti şəkildə bərpa etməkdə maraqlıdır və bu prosesi heç bir qüvvə dayandıra bilməz. Hər gün Rus sülh məramlıların müvəqqəti nəzarət etdiyi ərazilərdən Azərbaycan ordusunun mövqeləri atəşə tutulur. Demək olar ki, vəziyyət hər gün daha da kəskinləşir. Bu gərginliyin görünməyən səbəbləri nədir? Bir səbəb Ermənistanın zamanı uzatmağa hesablanan siyasətidir. İkincisi, regionda marağı olan qüvvələr Rusiya, Fransa, İran dövlətlər qrupu var ki, onların da xüsusi aktivliyi müşahidə edilir. Eləcə də regiondan kənarda olan və Ermənistanı silahlandıran Hindistanın müəyyən qədər mənfi rolu var. BMT-dəki dinləmələr zamanı Hindistanın mövqeyini gördük. 12-13 sentyabr qarşıdurmasından sonra Hindistan Ermənistana 260 milyon dollar dəyərində silah satmaq qərar verdi. Bir sözlə, bu dövlətlərin hər birinin təsiri və konkret marağı var. Bu maraqların nədən ibarət olması haqqında artıq cəmiyyətimizin bilgisi baxımından qapalı bir şey qalmayıb. Rusiya regionda idarə olunan gərginliyin davam etməsinə və bununla özünün mövcudluğunun davamını təmin etməyə çalışır. Aydındır ki, indi ABŞ başda olmaqla kollektiv Qərb Rusiya ilə rəqabətdədir və Moskvanı Güney Qafqazdan sıxışdırıb çıxarmaq üçün mübarizə aparır. Rusiyanın regiondan çıxarılmasının ən optimal yolu Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması və sülh müqaviləsinin imzalanmasıdır. Əgər bu proses həyata keçirilərsə, Rusiyanın həm Ermənistanın Gümrü şəhərindəki hərbi bazasına, həm də Azərbaycanın Qarabağın dağlıq hissəsindəki sülh məramlı adı ilə yerləşdirdiyi hərbi kontingentə ehtiyac qalmayacaq. Rusiya isə bunu qətiyyən arzulamır. İranın bölgə məsələlərinə münasibəti bəllidir. Tehran 44 günlük savaş nəticəsində Azərbaycanın bölgədə yaratdığı yeni reallıqları qəbul etmək istəmir. İran ümumən Azərbaycanın dövlət kimi mövcudluğunda maraqlı deyil. Tehran açıq şəkildə həm Ermənistanı sülh prosesindən yayınmağa təşviq edir, həm də ona real hərbi siyasi dəstək verir. Fransa isə son 30 ildə bir mənalı anti-Azərbaycan mövqeyi tutub. Son bir ayda Azərbaycana qarşı həm Senat, həm də Milli Assambleya tərəfindən qətnamə qəbul edilib. Üstəlik, həmin qətnamələrdə Azərbaycana qarşı sanksiya çağırışı var. Fransa Azərbaycanı təcavüzkar kimi təqdim etməyə çalışır. Bu dövlətlərin təşviqi və təsiri ilə prosesləri pozmağa yönəlik cəhdlər aydın görünür. Ermənistanın sülh yaratma prosesində sistemsiz davranışları da bununla bağlıdır. Azərbaycan dövlət qurumlarının nümayəndələri Qarabağdakı məlum ərazilərimizdə ekoloji durumu araşdırmağa başlayandan, bir gün sonra dekabrın 4-də sülh məramlıları nəzarəti ilə Kəlbəcərə gedən Azərbaycan avtomobil kolonu ermənilər tərəfindən hücuma məruz qalıb. Bunu təşkil olunan cavab kimi qiymətləndirmək lazımdır. Yoxsa təsadüfi insident kimi? Belə bir hal Rusiyanın maraqlarına cavab verir. Ruslar göstərmək istəyirlər ki, sülh məramlılar olmasa, Qarabağ bölgəsindəki iki toplum Azərbaycanlılar və ermənilər yola getməyəcək, burada daim gərginlik olacaq. Odur ki, bu səbəbdən Rus hərbçiləri uzun müddət regionda qalmalıdır.
Diqqət etsək görərik ki, Rusiya tərəfindən verilən təkliflər də məhz bu istiqamətdədir. Putinin İrəvanda və ondan əvvəl Soçidə verdiyi bəyanatlarda sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması, humanitar məsələlərin həlli irəli çəkilir və bunlar həll olunandan sonra sülh müqaviləsinin imzalanması gəlir. Azərbaycan isə təklif edir ki, öncə tərəflər arasında sülh müqaviləsi imzalansın. Çünki bu siyasi prosesdir. Bakının sülh müqaviləsi ilə bağlı bilindiyi kimi 5 baza prinsipi ortadadır və Ermənistan bunu qəbul etdiyini bildirib. Azərbaycanın məlum təklifinə qarşı nə ABŞ, nə də Avropadan hər hansı əks fikir səsləndirilmir. Əksinə, bu mövqey müdafiə olunur. Eyni zamanda sülh müqaviləsi ilə yanaşı sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması, iqtisadi əlaqələrin bərpası təklif edilir. Yeri gəlmişkən qeyd edim ki, Qarabağda gərginlik son 3 ayda artıb. Bu nə zaman oldu? Azərbaycan Prezidenti Baskal kəndində verdiyi açıqlamada incə bir məqama toxunmuşdu. Söhbət Laçın yoluna alternativ yolun çəkilişi zamanı baş verən epizodla bağlı məsələdən gedir. Rus sülh məramlıların nəzarət etdiyi həmin ərazidə yaşayan ermənilər, Azərbaycan inşaatçıları ilə normal münasibət qurmuş, hətta müəyyən məsələlərdə azərbaycanlı inşaatçılara yardım etmişdilər. Rus sülh məramlılar isə ümumiyyətlə ilk dövrlər istisna olmaqla, sonrakı 6-7 ay müddətində həmin ərazidə görünməmişdi. Nəticədə iki toplum arasında normal münasibət yaranmışdı. Əslində bu mesaj o deməkdir ki, kənar təsirlər olmasa Qarabağda yaşayan ermənilər Azərbaycan dövlətinə inteqrasiya oluna, bu dövlətin pasportunu alaraq vətəndaş kimi yaşamaq istəyərlər. Çünki belə niyyətlərlə bağlı mesajlar olmuş, üstəlik təmaslar da qurulmuşdu. Məhz bu proses Rusiyanın maraqlarına zidd olduğu üçün təxribatlar başlandı və Laçın yolu vasitəsilə Xankəndinə silah, sursat bəzən ağır texnika daşındı. Məhz Rus sülh məramlılarının istəyi ilə faktiki olaraq Laçın yolu süzgəcə çevrilib. Rus hərbiçiləri kənardan gələn və Azərbaycana qarşı düşmən münasibətdə olan bir xeyli adamı Bakıya xəbər vermədən Qarabağa buraxıb. Eləcə də oktyabrın sonunda Xankəndində keçirilən mitingə Ermənistan əhalisinin avtobuslarla daşınmasına göz yumublar. Göz yumduqları hadisələrdən biri də 14 İran vətəndaşının Xankəndinə gəlməsidir. Bu da onu deməyə əsas verir ki, Rus sülh məramlıların fəaliyyəti konkret olaraq fəaliyyətsizlikdir. Üzərinə düşən missiyanı yerinə yetirməməkdir. Rus sülh məramlıların qanunsuz davranışı Azərbaycanın hərəkətə keçməsi üçün əsaslar verirmi? Əlbəttə, əvvəla 2020-ci ilin 10 noyabrında imzalanan üçtərəfli sazişin iki müddəası indiyə qədər yerinə yetirilmir. Bunun məsuliyyəti həm də Rusiyanın üzərinə düşür. Dördüncü maddəyə görə, Rus sülh məramlıları erməni silahlı birləşmələrinin ərazidən çıxarılması ilə paralel olaraq yerləşir. Amma bu sazişin bağlanmasının üzərindən 2 ildən artıq vaxt keçməsinə baxmayaraq qeyd edilən müddə yerinə yetirilməyib. Qarabağda Ermənistan ordusunun qalıqları qalmaqdadır. Ermənistan tərəfi, o cümlədən Rusiya Müdafiə Nazirliyi, oradakı silahlıları güya qondarma Qarabağ Müdafiə Ordusu kimi təqdim etməyə çalışır. Bunun özü də hüquq pozuntusu, cinayətə dəstək verməkdir. Nəzərə alınmalıdır ki, 10 noyabrda imzalanmış üçtərəfli bəyanatda iki ordudan Azərbaycan və Ermənistan ordularından bəhs edilir. Sənəddə hansısa üçüncü silahlı qrup və ya birləşmələrdən söhbət getmir. Deməli, hansısa üçüncü silahlı birləşmə 10 noyabr sazişinin şərtlərinə görə qeyri-qanuni dəstə, terrorçu qrup kimi qəbul oluna bilər. Bu halda əgər hansısa üçüncü silahlı birləşmə ortaya çıxırsa, ona qarşı antiterror əməliyyatı keçirilə bilər. Konkret ərazilərdə avqust ayında olduğu kimi, nöqtə atışları ilə erməni ordusunun qalıqlarının ləğv edilməsi üçün müəyyən addımlar atılacağını düşünürəm. Ermənistan ordusunun qalıqlarını çıxarmaq üçün təzyiq ediləcək. Əgər onlar bu çağırışları, siyasi yolu və diplomatik təzyiqləri qəbul etməyəcəklərsə, onda bir yol qalacaq güc tətbiqi. Yəni, hərbi qarşıdurmanı proqnoz edirsiniz, bu, iri miqyaslı hərbi qarşıdurma deyil. Azərbaycan dövləti Rus sülh məramlılarının müvəqqəti nəzarətindəki ərazilərimizdə əməliyyat keçirəcəksə, bu, antiterror əməliyyatı olacaq. Təbii ki, silahlar işə düşəcəksə, qarşıdurma da olacaq. İndi müşahidə etdiyimiz proseslər dediyimiz antiterror əməliyyatlarını qaçılmaz hala gətirir. İkinci məsələ isə Ermənistan-Azərbaycan sərhədində, yəni Laçın yolunun Ermənistanla sərhəd hissəsində Azərbaycan sərhəd keçid məntəqəsinin qurulmasıdır. Yeri gəlmişkən bu, sülh məramlıları ilə toqquşma sayıla bilməz. Sülh məramlıların Laçın yolu üzrə məsuliyyəti aydındır. Onlar bu yol üzərində hərəkətin təmin edilməsi, nəqliyyat vasitələrinin hərəkətinə nəzarəti həyata keçirməlidir. Sərhəd keçid məntəqəsindən Azərbaycan ərazisinə daxil olan hər bir şəxs və yüklər isə Azərbaycan sərhədçisi tərəfindən yoxlanılmalıdır. Bunun başqa variantı yoxdur. Oradan təkcə İranlılar keçmir ki. Biz bilirik ki, oraya Fransada prezident seçkilərində namizədliyini irəli sürən siyasətçi gəldi.
eləcə də ermənilərə baş çəkən Fransa Milli Assambleyasının deputatlarının, həmçinin Rusiya Dövlət Dumasının üzvlərinin Qarabağa səfərlərini müşahidə etdik. Yəqin ki, hələ bilmədiyimiz xeyli məsələlər də var. Ruben Vardanyanın özünün Qarabağa buraxılması isə ayrıca mövzudur. Ortada Azərbaycan tərəfinə məlumat verilmədən Vardanyanın Qarabağa buraxılması faktı və onun üzərindən hansısa layihələrin həyata keçirilməsi cəhdi var. Bunların hamısı Azərbaycanı tədbirlər görməyə vadar edir. Odur ki, antiterror əməliyyatları istisna olunmur. İndiki halda Ermənistan ağlını başına yığmalı, Azərbaycan tərəfindən edilən çağırışları düzgün qiymətləndirməlidir. Bu dəfə söhbətə uzaqdan başlamağa ehtiyac yoxdur. Hadisə qulağımızın dibində qədim Azərbaycan torpağı olan Xocalıda baş verib. Nə baş verib? Bildiyiniz kimi, təbii ehtiyatların qanunsuz istismarını araşdıran monitoring qrupu Xankəndidən sonra bu dəfə Xocalıya üst tutub. Onlar Xocalıda sülhməramlı libasına bürünmüş kontingentin qərargahında danışıqlar aparıblar. Azərbaycanlı mütəxəssisləri bir qrup jurnalist müşayiət edib. Təbii ki, belə də olmalıydı. Ermənilərin rusların dəstəyi ilə sərvətlərimizi talan etdiyini görmək azdır. Bunu həm də çəkib göstərmək lazımdır. Azərbaycan xalqına yox ha, dünyaya, o cümlədən sülhməramlı kontingentin fəaliyyətinə görə cavabdeh olan, birbaşa məsuliyyət daşıyan Rusiya Müdafiə Nazirliyinin rəhbərliyinə, ki Rus əsgər və zabitlərinin öz missiyalarını necə yerinə yetirdiklərini görsünlər. Bilsinlər ki, onlar sülhməramlı yox, erməni məramlıdır. Nəyin və yaxud nələrinsə müqabilində Azərbaycanın təbii ehtiyatlarının talan edilməsinə göz yumurlar. Təkcə göz yumurlar, hətta buna şərait yaradırlar. Amma sülhməramlılar buna imkan vermədi. Xocalıya getmək istəyən azərbaycanlı jurnalistlərin yolunu ciddi cəhdlə həyasızlıqla bağladılar. Hansı ki, onlar Qarabağa silah-sursat daşıyan sefaratçıların yolunu bağlamalıydı. Onlar Xankəndini su yoluna döndərən İran vətəndaşlarının yolunu bağlamalıydı. Onlar Avropadan Qarabağa qanunsuz səfər edən erməni lobbisinin pisniyyətli təmsilçilərinin yolunu bağlamalıydı. Bütün bu qanunsuzluqlar baş verəndə gözlərini bağlamışdılar, amma indi azərbaycanlı jurnalistlərin yolunu bağlayırlar. Ay İvan, sən kimsən ki, mənə öz torpağımda hərəkət etməyə imkan vermirsən? Bu nə hikə, bu nə həyasızlıqdır. Hələ utanmadan jurnalisti təxribata da çəkirsən. Görmürsən ki, onlar Xocalıya əllərində mikrofonla gedirlər. Bilmirsən ki, bu ölkədə mikrofon tutmağı da, silah tutmağı da bacaran oğlanlar var? Bilmirsənsə, hər gün evinə gedib gəldiyin, arvad uşağı ilə xoşbeş elədiyin ermənilərdən soruş. Onlar əli silahlı azərbaycanlıları çox görüblər. İndi imkan verin, qoltuğunda portfel, əlində mikrofon olan azərbaycanlıları da görsünlər. Yoxsa istəyirsiniz ki, siz Ukraynada qırıldığınız kimi onlar da Qarabağda qırılsın.